Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə ingilis rezinkasını göstərəcəyəm. İngilis rezinkası iki tərəfli toxumadır. Görürsünüz ki, iki tərəfə də eyni cür olur. Bunu toxumaq üçün cüt ilmə götürmək lazımdır. Nümunə üçün 10 dənə ilmə götürəcəm, 10-12 dənə. İlmələri yığdıq. İndi başlayırıq toxumağa. Əvvəlcə birinci sıranı bir üz, bir tərsi toxuyacağıq. Adi rezinka kimi. Atma ilmə götürürük. Birinci atma ilmə belə götürürük. Bu atma ilmədir. Və tərs ilməni sol mildən sağ milə keçiririk. Və burada üz toxunuşu görürük. Üz toxunuşunu toxuyuruq. Yenə sağ milə atma keçiririk. Və sol mildəki gördüyümüz kimi tərs toxumanı keçiririk sağ milə. Və yenə düz toxunuşu adi toxuyuruq, düz toxuyuruq. Və yenə keçirdirik sağ milə və axıra kimi belə davam edirik. Və birinci sıra qurtardı. İkinci sıraya keçirik. İkinci sırada atma ilə olan, görürsünüz, atma ilə olan ilməni, iki ilməni, atma və düz ilməni. Bunu bir yerdə düz toxuyuruq. Və yenə tərsi, yenə əvvəlki kimi atma ilmə götürüb, tərsi toxumadan keçiririk sağ milə. Və yenə düz, görürsünüz, düzdür. Bu da qabağında atmadır. Bunu düz toxuyuruq. İkisini bir yerdə götürürük, düz toxuyuruq. Və yenə sağı götürürük. Yenə də ilmə, atma ilmə götürürük və tərs ilməni keçiririk sağ milə. Və yenə göründüyü kimi düz atma ilməni bir yerdə götürürük. Və əvvəl kimi, axırı kimi belə davam edirik. Keçirik üçüncü sıra. Burada tərs ilməni görürük və atma götürürük. Bunu boş keçirdirik, toxunmamış keçirdirik sağ milə. Və burada düzdür. Düz və atma ilmə var. Bu bir yerdə toxuyuruq, düz toxuyuruq. Yenə götürürük. Və axırıcan bütün sıralar belə davam edir. Və naxış beləliklə 200-də alınır. Sonunda belə bir naxış alınır. Və tərsi də belədir. İkisi də eyni cür olur. Rezinkadır. Buna ingilis rezinkası deyirlər. Videolarımı bəyənirsinizsə like etməyi unutmayın. Sağ olun, salamat qalın.